Ərsadan başqa Əlisəyə ömür versin Allah. Bunlar hamısı o fikirdə idilər ki, tarixi həqiqəti gəncliyə olduğu kimi çatdıraq. Nə yolla? Başqa yolumuz yox idi, biz tarix yaza bilməzdik. Tarixi mövzulara müraciətim mənim şəxsən ondan irəli gəldi. Universitetdə gətirib, deməli, mən onda 19-cu əsr ədəbiyyatı deyirdim və əsrin əvvəlindən mən gərək Azərbaycanın Rusiya tərkibinə öz gönüllü daxil olmasından danışaydım. Mən isə danışırdım, deməli, qəsbikarlıqda. Son vaxtlarda mənim tələbələrimdən jurnalist Flora xanım Xəlilzadə məndən soruşdu ki, müəllimə, sən qorxmurdun bəs səni orada bir növ satan olar, deyən olar. Hı. Dedim, yox, mən öz tələbələrimin gözündə elə bir məhəbbət, elə bir həqiqəti öyrənmək arzusu görürdüm ki, gətirib bizim otaqlara, partaların altına magnetofon qoyurdular, yazsınlar, görək ki, kim Sovet hökumətinin əleyhinə danışır. Mənim otağıma qoyulan, sinifimə qoyulan, auditoriyama qoyulan magnetofon həmişə nəsə yazmırdı, düz çıxmırdı. Tələbələrim məni qoruyurdular. Və mən 19-cu yüzilliyin ədəbiyyatını çox belə məhəbbətlə öyrənmişdim. Namizədliyi doktorluqda 19-cu əsr ədəbiyyatı idi və elə ona görə də mənim müraciət eləməyim tarixə, həqiqəti demək istəməyim Seyid Əzimdən başladı. Siz həm də uzun müddət Azərbaycan folklorunun toplayıcısı kimi tanınmışsınız, nəşr eləmişsiniz, tədqiq eləmişsiniz. Bu yöndəki işlərdən indi razısınızmı? İndiki işlərdən? Bəli. Folklor həmişə bütün ədəbiyyatlar üçün əziz olub. Mən folkloru, bax, o anamın südü ilə əmmişəm, laylaları ilə, ondan sonra bayatıları ilə, arıları ilə. On deyimlərindən yazıda qalanlar. Nə qədər istəsəniz, nə qədər istəsəniz. Türk ədəbiyyatını mənə anam sevdirib əvvəl. Anamdan elə gözəl türk şeirləri, mahnıları. İndi türklər özləri unudublar o klasik mahnılarını. Anamın zərif səsi var idi. Allah mənə çox şey verib, amma səs verməyib. Ona görə oxuya bilmirəm. Amma anamın zərif səsi var idi. Və o səsi ilə elə gözəl oxuyardı türk mahnılarını. O öyrədib mənə. Folkloru da həmçinin. Bayatılar öyrədib. Bilirsiniz, oturub öyrətməyibi, amma özü elə danışıb, elə... İndi siz gələndə, mən burada dəftərimdə, bu ümumiyyətlə burada anamın mənə danışdığı bir kitabım çıxıb, anamın nağılları. Amma bu dəftərdə mən anamın mənə öyrətdiyi geyimlər, yeməklər, meyvələr, hər bir şeyin adı necə adlanırdısa, bunları mən bura yazmışam, bu heç. Onun danışdığı əhvalatlar, rəvayətlər yazmışam, bunlar kitaba düşməyib. Bugün isə yazırdım, o sözlər ki, anamın dilindən eşitmişəm, amma bədii ədəbiyyatda işlənməyibdir. Qəribə şeydə, sıpqırmaq. Deməli, son damlasın, bir sıpqır-sıpqır çayniki əymişəm, yəni son damlasına qədər axsın. Yaxud, unamadım. Ümid eləmədim, xatırlamadı, xatırlama gəlmədi və s. bu kimi sözlər qaldı. Bilirsiniz, bayatılar çoxdur, qədərsiz dərəcədə çoxdur. Qara yanvar günlərindən sonra mənim əvvəldərdən özümün səsim olmasa da, ürəyimdə, daxilimdə bir mən var hamında olan kimi. Qara yanvar günündən sonra ancaq ağdır. İllaxda son zamanlarda iki alim qardaş itirmişəm, o ağlar, təəssüf ki, bostanda tağım ağlar, basma yarpağım ağlar, sağam özüm ağlaram, ölsəm torpağım ağlar. Umudum, ay umudum, dənizlərdə qumudum, ölüb torpağa getsəm, sanma sizi unudum.
Əzər xan, maşallah, yenə yazıb yaratmaqdasınız. Sizə uğurlar arzuluruz həyatda və yazıqınızda. Mən bilirəm ki, nə yazırsınız, hansı əsər üzərində işləyirsiniz. Ümumiyyətlə, indiki